Bakı metrosunda tanımadığı qadına qarşı qeyri-əxlaqi hərəkətlər edərək ictimai əsayişi pozan şəxs saxlanılıb. Oxrim.com Qafqaz infoyasından xəbər verir ki, hadisə metronun Ulduz stansiyasında baş verib. Belə ki, 48 yaşlı Füzuli Məcidov sərxoş halda saat 12:25 radələrində platformada qatar gözləyən qadına qarşı əxlaqsız edib. O dərhal metropolitenin polis nəfərləri tərəfindən saxlanaraq növbətçi hissəyə təhvil verilib. Füzuli Məcidovun törətdiyi inzibati xəta haqqında protokol tərtib edilərək baxılması üçün Nərmanov rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə adı çəkilən şəxsə 15 tutqalıq inzibati həbs cəzası verilib. Ukraynanı ruslardan tez bir zamanda azad etmək üçün 3 vasitə lazımdır. Silahlar, sanksiyalar və Rusiyanın xaricdəki istənilən fəaliyyətinin qarşısını almaq bunu Prezident Volodymyr Zelenski Malta xalqına müraciəti zamanı deyib. Dövlət başçısı xatırladıb ki, Rusiyanın Ukraynaya müdaxiləsi nəticəsində 226 uşaq və minlərlə böyük həlak olub, 12 milyona yaxın Ukraynalı qaçqın düşüb. Əminəm ki, siz bu müharibənin niyə ən qısa zamanda bitməli olduğunu başa düşürsünüz deyə o bildirib.